أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. بسم الله الحمد لله والصلاة والسلام على رسول الله. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من lisani yefqahu qavli. Kısa bir fayda zikr edeceğim. Muhammed bin İbrahim Ali Şeyh. Bu son əsrin elm adamlarındandır. Bunun Məcmul Fətava fətvalarının məcmuasında keçir. 6-cı cüzün 189-cu səhifəsində deyir ki: "Və ləalləkə ən təqul." Ola bilsin ki, sən deyə bilərsən ki, "Ləv qalə mən həkəməl qanun, ənə ətəqid ənəhu bətil." Kim qanunla hökm verir, yəni şəriət yox, şəriətdən başqa bir qanunla. Və deyir ki, mən etiqad edirəm ki, bu batildir. Fəhədə lə əsərə ləhu. Bunu deməyin bir təsiri, bir əsəri, yəni məsələni dəyişmir. Bunun heç bir təsiri yoxdur. Bu etiqadda olmağın və yaxud da bu sözü deməyin. Bəl huvə azlun liş-şərʼ. Əksinə bu şəriətə əzl etməkdir. Əzl yəni kənara qoymaq. Kəmə ləv qalə əhəd. Necə ki, əgər birisi desə ki, ənə ə'budul əvsan. Mən bütlərə ibadət edirəm. Və ətəqidu ənəhə bətil. Etiqad edirəm ki, bu bütlər batildir. Bunlara ibadət eləmək olmaz. Və izə quddirə aləl hicrəti min bilədi tuqamı fiyhəl qavanin vəcəbə zəlik. Və bu kəsə əgər qanunlarla hökm verilən bəldədə iqamət edirsə, yəni şəriətlə yox, başqa qanunlarla, bu durumda hicrətə qadir kəssə, ona vacibdir hicrət eləmək həmən yerdən. Nəyə bənzəyir? Belə bir şey, bir bəldədə orada bütlərə ibadət edirlər, çoxlu bütlər var. Başqa bir bəldədə orada Allaha ibadət edirlər. Sən də həmən o bütlərə ibadət edilən bəldədənsən. Sənə vacibdir tərk edib gedəsən tövhid diyarına. Bütlə qanun eyni şeydir. Aralarında bir fərq yoxdur. Şəriət mizanında eynidir. Bu müasir murciyanın şübhələrindəndir ki, deyirlər. Nə hökm verirsən ver, halal görmürsənsə, bunun sənə imanıva bir pis təsiri yoxdur. Olsa sənə fasıq edər, lakin bu batildir. Belə bir məşhur şuarları da var. Abdullah bin Abbasın sözü, küfrün duna küfür, küfürdən aşağı küfür. Nə hökm verir versin. Biri İncillə hökm versin, Tövratla hökm versin, nə bilim, Dədə Qorqudun dastanı ilə hökm versin. Nə hökm verir versin. Nağıl kitabı ilə hökm versin. Avesta ilə hökm versin. Karl Marx'ın Kapital kitabı ilə hökm versin. Elə kim nə versə, nə hökm versə deyirlər ki, halal görür yoxsa yox. İbn Abbas deyib ki, halal görmürsə, küfrün duna küfür, küfürdən aşağı küfürdür. Yəni, bütün Allahın həkimiyyə tövhidi, Allahın hökmdə birləmək tövhidi bir də İbn Abbasın sözünə bağlıymış. Və İbn Abbasın sözü əslində o əsər sənəd olaraq sənədi səhih deyil. Qədim imamlar, misal üçün Əhməd ibn Həmbəl, Yəhyə ibn Mə'in deyir ki, bu səhih deyil rəvayət. Tutaq ki, laf səhih olsa da belə İbn Abbas radiyallahu anhüm o sözü kimə və harda, hansı məqamda kimə işlədib. Şəriətlə hökm verən, şəriət hakiminə, şəriət əmrinə, sultanına, qazisine, bəzən şəriət hökmünü təxirə salsa verməsə ona aid etmişdir. Lakin başqa kitabdan hökm verənə yox. Və Muhammed bin İbrahim, bunun belə bir risaləsi də var, Təhkimül Qavanin. İndi yoxdur, yığışdırıblar çox yerdən. Səudiyyədə o kitab əvvəl məşhur idi, oxuyurdular hər yerdə. Sonradan yığışdırdılar o kitabı. Təhkimül Qavanin. Deyir ki, ola bilsin, sən deyərsən ki, qanunla hökm verən deyir ki, yəni şəriətlə yox, başqa bir kitabla, başqa bir nizamla hökm verən deyə bilər ki, mən hökm verirəm bundan, ancaq bu batildir. Bunun deyir bir mənası yoxdur. Ki, deyəsən ki, batildir, ancaq hökm verirəm. Çünki sən şəriəti artıq əzl etmirsən, kənara qoymuşsan, nə deyirsən deyir. Bir mənası yoxdur. Bunu nəyə qiyas edir? Birisi bütə ibadət edir.
və deyir ki, mən düzdür, ibadət edirəm bütə, qəbrə. Ancaq bilirəm ki, batildir. Sözün mənası yoxdur. Əsas odur ki, sən nəyə ibadət edirsən? Bütə. Əsas odur ki, sən nəyə mühakimə olursan? Şəriətə, Allaha yoxsa Allahdan başqasına? Bunların arasında bir fərq yoxdur. Şəriət mizanında bunlar eynidir. Niyə? Çünki əməl şirkdir. Bir insan Allahdan başqasına dua etdikdə Allaha şərik qoşur. وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللّٰهِ أَحَدًا. Bütün məscidlər Allaha məxsusdur. Allahla bərabər başqasına dua etməyin. Allahdan başqasına dua etmək böyük şirkdir. وَقَالَ رَبُّكُمْ اُدْعُونِي. Rəbbiniz dedi ki, yalnız mənə dua edin. Şəriətdən başqa nizamla, qanunla, qayda ilə hökm verəndə eyni həmən əməl işləyir, böyük şirk işləyir. Niyə? Allah subhanahu wa ta'ala deyir ki, Əm ləhum şuraka şərə'u ləhum minəd-din mə ləm yəzən bihillah. Yoxsa onların Allahın izin vermədiyi şeyləri onlar üçün qanun edən şərikləri mi var? Qanun qoyan Allah subhanahu wa ta'ala deyir ki, şərik. Niyə? Çünki bu haqq Allaha aiddir. İnəl hukmu illə lillah. Hökm yalnız Allaha məxsusdur. Ələ ləhul xalqu vəl əmru. Xalq etmək də, əmr etmək də Allaha aiddir. Bunun üçün bu əməl böyük şirkdir. Allah subhanahu wa ta'ala deyir ki, وَلَا يُشْرِكُوا فِي حُكْمِهِ أَحَدًا. Əl-əyə. Allah hökmdə özünə şərik etməyib. Allahın hökmdə şəriki yoxdur. Bütə ibadət eləyən, ibadət edib desə ki, bilirəm, səhv edirəm ancaq. Və yaxud da Allahdan başqasına dua edən desə ki, batildir, edirəm. Şəriətdən başqa şeydə mühakimə olan desə ki, bilirəm, batildə ancaq oluram. Və yaxud da o mühakiməni edən hakim desə ki, bilirəm, batildə ancaq edirəm. Bunun bir mənası yoxdur, çünki hər ikisinin əməlini şəriət şirk adlandırıb. Və bunu bir-birindən ayırmayıb. İkisi də eyni hökmdədir. Subhanəkəllahumma bihamdik, əşhədu ən la ilahə illə əntə, əstəğfiruka və etûbu ilayk.